Yaponiyanın sahil polisi ölkəyə aid adalardan birinin yaxınlığında içində insan qalıqları olan qayıq aşkar edib. Reuters xəbər verir ki, Niigata prefekturasında yerləşən Sado adasının yanında aşkar edilən qayıq Şimali Koreya vətəndaşlarına aid olub. Qayıqda 2 insan başı və 5 insan bədəni tapılıb. Hazırda polis onların ölüm səbəblərini araşdırır. İnsan başlarının tapılan bədənlərə aid olub-olmaması hələ müəyyən edilməyib. Qeyd etmək lazımdır ki, qayıq dekabrın 27-sində aşkar edilib.